Hanımın bize müraciət edən zaman körpə övladı var idi. Sağlam tərəf, əməliyyat olunan tərəf, qara ciyəri, qanda müəyyən göstəricilər, ağ ciyəri və s. sağ sürfləzisində törəmə var idi. Və həddən artıq narahat idi, çox gərgin idi yəni. Hiss elədim ki, deyim var. Gəldim həkimizə yanına. Yəni nə ağ ciyərində, nə qara ciyərində, nə sümüklərində, nə beynində. Amma bir problemimiz var ki, süd vəzinin biri yoxdur. Salam dəyərli izləyicilərimiz. Sizinlə mənim cərrah onkoloq mamoloq Günay Əhmədova. Bugün bizim qonağımız da var. Bizim əziz, dəyərli patientlərimizdən biri Fatma xanım bizimlə çəkilişdə iştirak edir. Onun üçün ona çox dərin təşəkkürümüzü bildiririk. Fatma xanımı biz 5 il bundan qabaq tanıyırıq. Yəni artıq 5 ildir tanıyırıq daha doğrusu. Xanım bizə müraciət edən zaman sağ süd vəzisində törəmə var idi. Və həddən artıq narahat idi, çox gərgin idi. Yəni aşırı, yəni qorxuları var idi. Və müayinələr nəticəsində də biz süd vəzisinin onkoloji prosesini aşkar elədik və başladıq artıq bu yola qədəm qoyduq və xəstənin müalicə prosesinə başladıq. Bu barədə biraz Fatma xanımın özü danışsın. Bəli, 5 il bundan öncə tapdım. Hiss elədim ki, deyim var. Gəldim həkimizə yanına. Məsləhət gördü ki, deyim təmiz götürülməlidir. Biraz Bəli, süd vəzindəki törəmənin ölçüsü xeyli böyük idi və limfa dünlərinə metastaz vermişdi. Amma xoşbəxtlikdən başqa orqanlarda metastaz yox idi. Yəni nə ağ ciyərində, nə qara ciyərində, nə sümüklərində, nə beynində heç bir yəni ikincili əlamət yox idi. Xanımın bizə müraciət edən zaman körpə övladı var idi və onun yəni taleyi onu çox narahat edirdi. Yəni qorxurdu ki, ona nəsə olsa, uşağa da nəsə olar və s. Amma biz pasientimizi yəni sakitləşdirə bildik və sonradan xəstəyə süd vəzisinin mastektomiya əməliyyatını, yəni döşü tam götürməli olduq və bu əməliyyatdan sonra alınan cavablara uyğun olaraq kimyəvi dərman terapiyası da verildi və xəstə bununla da müalicə taktikasını tamamlamış hesab olundu və reseptor statusunun müsbət olduğunu nəzərə alaraq xəstəyə hormonoloji müalicə başlandı. Və artıq çox şükür Allaha ki, 5 ildir ki, bizdə heç bir metastaz və residiv əlamətləri aşkar olunmur, hər şey qaydasındadır, amma bir problemimiz var ki, süd vəzinin biri yoxdur. Və bu da təbii ki, xəstəmizi mənəvi cəhətdən çox narahat edir, həm özünü narahat edir, həm estetik görünüşünü pozur, uyğun paltar tapmaqda çətinlik çəkir və kənardan da bilinir ki, xəstə mastektomiya əməliyyatı olubdur və xəstə bu kompleksindən qurtulmaq istəyir və yenidən bizə müraciət edir. Buyurun Fatma xanım. Bəli, həkim məsləhət gördü ki, estetik əməliyyat oluna bilər. Mən də həkimdən çox-çox razıyam. Sağ olun, var olasınız. Allah əlin qolun var eləsin. Sağ olun canım, sağ olun. Allah kömək olsun, deməli, çox razıyam ondan. Çox təşəkkür edin. Deməli, biz nə planlaşdırırıq? Artıq əminik ki, bizim xəstəliyimiz geriyə qayıtmır, çox şükür Allaha. Təbii ki, biz bu məsələni burada saxlamaq fikrində deyilik. Yenidən, təbii ki, hər 6 aydan bir, 1 ildən bir pasientimiz kontrol yoxlanışlara gəlməlidir və kontrol süd vəzisi, sağlam tərəf, əməliyyat olunan tərəf, qara ciyəri, qanda müəyyən göstəricilər, ağ ciyəri və s. vaxtı-vaxtına müayinə olunmalıdır. Yəni, biz bu məsələni bağlı hesab eləmirik və xəstəni regulyar olaraq müayinələrə çağırırıq. Amma İndi nə fikirləşmişik? Yəni, süd vəzini expander vasitəsilə həmin o defekti birinci mərhələdə expanderlə bərpa edəcəyik. Yəni, necə? Dərinin altına xüsusi bir maddə olan, yəni implant tipli bir maddə olan expander yediləcək və yavaş-yavaş bir expander şişirdiləcək. Bunu necə fikirləşin? Elə bil ki, hamilə qadın bətnində uşaq böyüdükcə necə ki, dəri genəlir, dərisi genişlənir, o cür də expander həmin bu süd vəzisinin dərisini genişləndirib bəlli bir ölçüyə çatdıracaq. Bəlli ölçü dediyimizdə əks süd vəzisinin ölçüsüdür, yəni sağlam süd vəzisinin ölçüsü. Bu sağlam süd vəzisinin ölçüsünə biz təxminən 6 ay ərzində çatandan sonra həmin expanderi çıxardıb, yerinə implant qoyub süd vəzisini yenidən inşallah ki, bərpa eləyəcəyik.
Bu qədər. Allah işimizə avand eləsin, Allah bütün xəstələrimizə, o cümlədən Fatma xanımı can sağlığı versin, Allah qorusun. Çox sağ olun. Diqqətinizə görə təşəkkür edirəm. Həkim, Allah sizi bizim başımızdan əsir eləməsin. Çox sağ olun. Mamoloq, süd vəzi xəstəlikləri üzrə mütəxəssis, onkoplastik cərrah Günay Əhmədova. Sağlıq problemlərinizi gecikdirməyin, erkən diaqnoz həyatınızı xilas edə bilər.